dostlar. Uzun müddetten sonra yeni bir video ile karşınızdayım. Bugün karar verdim ki, test toplusundan olan elektrotik dissosiasiya bölmesindeki suallara baxım. Ve çalıştığım kadar çok suala bakacağım. Her hansı bir sualınız olarsa videonun şerh hissesine yazabilirsiniz veya Instagram, Telegram kanalımız vasitesiyle əlaqə saxlayabilirsiniz. Və kanalıma abunə olmağı, izləməyi və dostlarınızla paylaşmağı unutmayın. Başlayıq elektrotik dissosiasiyadan. Bildiyiniz kimi, maddələr iki cür olur. Elektrolitlər və qeyri-elektrolitlər. Yəni, elektrik cərəyanı keçirib-keçirməməsinə görə biz belə bir bölgə edirik. Burada birinci sualda bizdən nə soruşur? Hansı maddələr cütü eyni zamanda məhlulda mövcud ola bilər? Bu tip sualları həll edərkən, eyni zamanda mövcud olmaları üçün bir-biri ilə reaksiyaya girməyən maddələr olmalıdır. Gəlin görək, bu maddələrin reaksiyasından nə alınır və biz belə deyək, hansıları eyni anda bir qabda saxlaya bilərik. Bunu belə bir məntiqdə düşünə bilərsiniz ki, sanki iki bir-biri ilə yanaşı oturan şagird, əgər dostdursa, bir-biri ilə neyəcəklər, reaksiyaya girəcəklər, yəni söhbət edəcəklər. Və kimyada da belədir, əgər iki maddə bir-birinlə reaksiyaya girirsə, onları yanaşı qoymaq olmaz. Girməyən maddələr bir-birinə yanaşı qoymaq olar. Burada məsələn, birincidən biz bilirik ki, duzla duz reaksiyasına baxarkən birinci diqqət etməli olduğumuz məqam hər ikisinin suda həll olan maddə olmasıdır. Burada gördüyümüz kimi hər ikisi suda həll olur və bu reaksiya nəticəsində argentium xlorid, kalsium nitrat əmələ gəlir. Burada argentium xlorid çöküntüsü olduğu üçün bu reaksiya axıra qədər gedir və bu maddələri yanaşı qoymaq olmaz. B variantında bu reaksiyadan alınır kalsium xlorid və su. Burada da su alındığı üçün zəif dissosiasiyadan maddə bu reaksiya da axıra qədər gedir. Cavabımız da bu deyil. C bəndindən turş duzun üzərinə öz əsasını gələndə bilirsiniz, normal duz alınır. Natrium sulfat və deməli su bu reaksiyada axıra qədər gedir. D variantında isə nə alınır? D variantında natrium nitrat, kuprum sulfat. D variantı olacaq cavab, çünki reaksiya nəticəsində heç bir çöküntü halında duz alınmadığı üçün, az dissosiasiyadan maddə olmadığı üçün bu reaksiya getməyəcək. Ona görə D olur cavab. Y niyə olmadı? Çünki yerdə kuprum hidroksid çöküntüsü alındığı üçün bu reaksiya axıra qədər gedir. Cavabımız oldu D bəndi. İkinci suala nəzər yetirək, yalnız zəif elektrolitlərdən ibarət sıranı göstərin. Zəif elektrolitlər bilirsiniz ki, suda həll olmayan turşulardır. Daha doğrusu, suda zəif həll olan turşulardır. Məsələn, karbonat turşusu, sulfid, sulfid, nitrit, sirkə turşusu, üzvi turşuları və s. misal göstərə bilərik. Bundan başqa, suda həll olmayan əsaslar da zəif elektrolitdir. Burada, məsələn, sulfat turşu bizim qüvvətli elektrolitimiz, güclü turşumuz, o aid olmaz. Burada nitratla sulfata görə uyğun deyil. B bəndində elə cavabımız B bəndi olacaq. Bunlar hər üçü zəif turşulardır, zəif elektrolitlərdir. C-də sulfat turşusuna görə götürmürəm. D bəndində H-klorid güclü turşudur, ona görə götürmədik. Y-də də nitrata görə götürmədik. Ona görə cavabımız oldu B bəndi. Sonra baxaq üçüncüyə, yalnız qüvvətli elektrolitlərdən ibarət sıra. Burada da qüvvətli turşular, məsələn, sulfat, xlorat, perxlorat, daha sonra nitrat turşunu və s. götürə bilərik. Yalnız qüvvətli elektrolitlərdən ibarət sıra deyəndə burada götürəcəm. Bir də ki, suda həll olan əsaslar, yəni qələbələr və suda həll olan duzlar da bu sıraya daxildir qüvvətli elektrolitlərə. Burada ona görə cavab olur B bəndi, sulfat turşusu, natrium hidroksid və kalsium klorid. A-da gördüyünüz kimi su və sirke turşusu zəifdir. C-də ümumiyyətlə bilirsiniz ki, spirtlər, karbohidratlar, aldehidlər, mürəkkəb efirlər, bunlar suda həll olmurlar. Ona görə CH, D-də ammonium hidroksid, argentium xloridə görə olmur. Y-də də qarışqa turşusu, su və barium karbonat hər üçüsü qeyri elektrolitdir. Dördə baxaq, hansı qrupda yalnız elektrolitlər göstərilmişdir? Burada da yenə qeyd etdiyimiz kimi qüvvətli əsaslar, suda həll olan duzlar və suda həll olan turşular elektrolitdir. Burada da ona görə götürəcək hansı bəndimizi. Deməli, burada olur Y bəndi. Turş duz, əsasi duz və kalium yodid. D-də karbohidrat var, ona görə bu qeyri elektrolitdir. C-də azot qazı, B-də oksigen qazı qeyri elektrolitdir. A-da da ki, spirt və çöküntü olduğu üçün götürmədim. Beşinci, hansı maddələr cütü qeyri elektrolitdir? Yenə eyni şəkildə. Biz götürürük Y bəndi, spirt və karbohidrat bəndini. Altıda, hansı maddə dissosiasiya zamanı mangan 2 müsbət iyonu əmələ gətirir? Baxaq görək,
Biz bunlardan bilirik ki, hansı manqan 2 müsbət ola bilər. Təbii ki, burada olur cavabımız. Deməli, tam dəqiq baxsaq, A variantı olacaq. Deyə bilərsin, niyə o birlər olmur? Onları da tam şəkildə göstərək. Deməli, burada A bəndimizdə cavab. Baxaq görək, niyə? Çünki bu normal duzdur. Bilir ki, normal duzlar, iki qat və qarışıq duzlar bir mərhələdə dissosiasiya edir. Manqan 2 müsbət, 2 NO3 mənfini əmələ gətirir. Elə bilin ki, birinin indeksi digərinin qüvvəti olur. Belə şəkildə və əmsal, belə deyək, indekslər əmsallar şəklində qabağa keçir. B-də kalium manqanatdır bu. Daha doğrusu permanqanatdır ki, burada kalium müsbət, manqan O4 mənfi şəklində qalır. Burada belə bir ion əmələ gəlir. C-də də yenə eyni şəkildə burada 2 kalium müsbət, manqan O4, 2 mənfi olur. Daha sonra D ümumiyyətlə etməyəcəkdir. Y bəndi də etməyəcək, çünki o suda həll olmayan əsasdır, ona görə ionlarına ayrılmır. 7-yə baxaq, hansı elektrolit dissosiasiya zamanı xlorid ionu əmələ gətirmir? Təbii ki, bunlar hamısı xlorid turşusunun duzlardır. B, C, D, Y hamısı həll olan duzlardır. Bunların hamısı birini misal olaraq göstərsəm sizə, məsələn, ferum 2 xloridi. Burada alınır ferium 2 müsbət, 2 xlor mənfi. Bunların hamısı bu şəkildə xlor ionları verir. A-də isə kalium xlorat, dissosiasiya edən zaman kalium müsbət, xlor O3 mənfi ionu əmələ gətirir. Və xlor burada bu nə ionudur? Deməli, xlorat ionudur, xlorid ionu deyil. Ona görə cavab olur A. Ortofosfat ionu da biz bilirik ki, H3PO4 olan maddədə ionumuz burada PO4 nə olur? 3 mənfi. Ona görə ortofosfat ionu PO4 3 mənfi, C bəndi. Daha sonra 9-10. Ammonium ionu bilirsiniz ki, NH4 müsbətdir. Sulfat ionu SO4 2 mənfidir. Karbonat ionu, karbonat turşusu nədir? H2 bilir ki, SO3-dür. H2 deməli, bir dəqiqə. H2 SO3 olduğu üçün ionda yazanda SO3 2 mənfi şəklində yazmalı. Yəni hidrogen sayı elə bilin ki, qüvvət şəklində keçir qabağa. Daha sonra baxaq 12-ci suala. Natrium xloridda ionlarının yükü doğrudur. Olur bu nə? Natrium müsbət, xloru mənfi. Biz bunu görürük B-də. Hansı halda kalsium xloriddəki ionların yükü doğrudur? Bu necə olur? Kalsium 2 müsbət, 2 xlor mənfi. Daha sonra yalnız kation. Kation bilirdik ki, müsbət yüklü hissəciklərdir. Burada da götürürük A bəndini. Sonra anion mənfi yüklü hissəciklərdir. Burada götürürük C bəndini. Hansı ion bütün qələvlərin tərkibində dağıdır? Bilir ki, qələvlərdə əsaslıq nədir? Məsələn, qələvləri mən misal olaraq göstərmişsə. Məsələn, natrium. Bilir ki, birinci, ikinci qrupun əsas yarım qrup elementləri qələvi, qələvi torpaq metalları adlanır. Məsələn, bunların hamısında ortaq cəhət nədir? OH ionu. Və burada da hidroksil ionu, yəni burada da ona görə hansı ion olacaq? OH. Bütün əsasların tərkibində yenə hidroksil ionu, OH ionu daxildir. Anionu göstərin deyəndə mənfi yüklü, kationu deyəndə müsbət yüklü. D və 19-da da olur B. Bunlar rahatdır. 20-də hansı ion mövcuddur deyir. Hansı ion mövcuddur? Yəni biz o maddəni o şəkildə görə bilərik. Məsələn, A olmaz. Çünki biz bilirik ki, natrium ancaq bir valentliyə qədər ola bilir. Yəni 2 olmaz. A səhv. B düzdür. Çünki xlor bilirsiniz, mənfi ola bilir. Mənfi 1-ə qədər ola bilir. Alüminiumdaki 2 müsbət yox, 3 müsbət olur. Xlor yenə sadəcə mənfi ola bilər. Və ya mənfi 1-dən, bilirsiniz, müsbət 7-yə qədər xlor göstərə bilir. Argentiumdaki bizim birinci qrup elementimizdə o da 1 müsbət ola bilər. Sonra 21, hansı ion mövcuddur? Yenə biz hansını götürəcəyik burada? Təbii ki, B bəndini ferum, çünki 2 və 3 valentli ola bildiyi üçün müsbət 2, müsbət 3 və 0 göstərə bilər. Xlorid duzunun elektrolit dissosiasiya təyini yenə natrium müsbət, xlor mənfi olacaq. Həmişə birinci yazılan müsbət olur, ikinci mənfi. Bu belə. Ümid edirəm, dediklərim aydın olur. Suallarınız olarsa yorum hissəsinə yaza bilərsiniz. Daha sonra, xlorid turşusunun elektrolitik dissosiasiya təyini. Xlorid turşusu bir H xlordur. O olacaq H müsbət, xlor mənfi şəklində. 24-25, bunlar asandır. Sadəcə bunlardan bir dənəsini deyəcəm.
Hidratlaşmış A ve B ionlar aslında çok rahatdır. Mənfi A'dan sonra görürsünüz mənfi gəlir. Demə, A necə olmalıdır? A müsbət olmalıdır ki, mənfini ətrafında toplaşdıra bilsin. A ona görə nə ola bilər? A maddəsi kuprum 2 müsbət ola bilər. Belə. B isə müsbəti ətrafını yoxsa, demək bu mənfi yüklüyon olmalıdır. Məsələn, SO4 2 mənfi. Bu da uyğundur A bəndinə. 25 eyni tip olduğu üçün üzərində durmuram. 20 son olaraq nəyə baxa bilər? 29-a baxaq. 29-da da yenə A maddəsi görürsə ətrafına mənfiləri toplayıbsa, demək müsbət olacaq. Ona görə cavab 1 və 2 olur. Gəlin 30-a baxaq. 30-da natrium hidrokarbonat duzunun elektrolitik dissosiasiyasının birinci mərhələsində alınan duzları soruşur bizdən. Gəlin yazaq indi bunu. Natrium hidrokarbonat. Burada deməli nə alınır? Əvvəlcə bu turş duzu olduğu üçün birinci burada metalı biz birinci mərhələdə ayırırıq. Turşu qalığı bu hissədə qalır. Daha sonra bu turşu qalığını biz ikinci mərhələdə götürürdük. Turşulardan da hidrogen çıxarırıq və CO3 2 mənfi şəklində olur. İndi birinci mərhələdə burada hansı duzlar alındı? Daha doğrusu alınan hansı ionlar alındı? Natrium müsbət, HCO3 mənfi. Bu da olur Y bəndimiz. 31 də eyni şəkildədir. Daha sonra 32-33. Bilirik ki, lakmusu qızardan səbəb hidrogen ionudur turşularda. Ona görə də olur burada B bəndi. Lakmusu göyərdən isə hidroksil ionudur, yəni OH. 34-də hansı ion turş mühit yaradır? Yəni hidrogen ionu. Qələvi mühit yaradan isə hidroksil ionu, OH ionudur. Sonra keçdik 36. Hansı halda anionların reduksiya edicilik qabiliyyəti azalır? Gəlin sıraya baxaq. Aha, deməli sıranı yazsaq, kükürt 2 mənfi bilirsiniz gəlir, yod mənfi, halogenlər yəni tərsinə brom mənfi, xlor mənfi, hidroksil ionu gəlir, daha sonra oksigenli turşu qalıqları gəlir və sonda isə flor olur. Bu üzrə biz demişik ki, reduksiya edicilik azalır, oksidləşdiricilik artır. Bizdə burada nə soruşur? Hansı halda ionların reduksiya edicilik qabiliyyəti azalır? Bu şəkildə getdikcə azalacaq. İndi burada nə görürük biz? Hansı bənd daha uyğundur? Burada olur deməli bizim cavabımız deməli D bəndi olacaq. Yod, xlor və sonra hidroksil ionu. Daha sonra, yəni bunu daha rahat yadda saxlamaq üçün belə bir fikir deyim. Kükürtdə başlayırsınız eski mənfilə. Halogenlər tərsinə, yəni normalda biz flor, xlor, brom, yod deyirik. Burada isə tərsinə edəm. Yod, brom, xlor. Sonra hidroksil ionu, sonra oksigenli turşu qalıqları gəlir, SO4, PO4 və s. Ən sonda da flor gəlir. Belə yadınızda saxlaya bilərsiniz. Getdikcə reduksiyacilik azalır, yəni elektron vermə azalır, oksidləşdiricilik alma artır. Bu da flor da bu necə yadınızda saxlaya bilərsiniz bir yolla? Yəni flor elektron almağı xoşladığı üçün flora doğru getdikcə bizim elektron alma qabiliyyətimiz artır. 37-yə baxsaq, hansı halda kationların oksidləşdiricilik qabiliyyəti artır? Burada da yəni kationların oksidləşdiricilik sırası dedikdə, yəni ki bir növ metalların metallıq qabiliyyəti azalır deməkdir. Burada da biz aktivdən pasiv metala doğru sıranı yadımıza saxlasaq və mən onu sizə göstərsəm. Aha, deməli burada gördüyünüz kimi litiumdan qızıla doğru getdikcə bizdə reduksiya edicilik azalır, yəni metallıq qabiliyyəti azalır, oksidləşdiricilik isə artır. Burada da yəni bu şəkildə oksidləşdiricilik artır deyəndə aktivdən pasivə doğru gedəcəyimiz üçün biz burada götürürük C bəndini. Sink gördüyünüz kimi, kuprum, sonra isə gümüş bəndidir. Qalanlarda isə bu sıra gördüyünüz üzərə pozulmuşdur. Daha sonra baxaq biz növbəti səhifəmizə 38-ə. Mənfi yüklü ionları göstərin. Bunları ilə yanaşı qeyd eləsək. Dihidroortofosfat. Dihidroortofosfat nədir? Dihidro, yəni 2 hidrogen, PO4, mənfi. Bu bilirsiniz, mənfi yüklü iondur. Ammonium, NH4 müsbət. Bu müsbət yüklü iondur. Sulfat isə SO4, 2 mənfi. Bu mənfi yüklüdür. Cavab olur burada. Deməli, 1 və 3. Daha sonra müsbət yüklü də deyəni yenə NH4 müsbət yüklüdür. Hidroksonium ionu, H3O müsbət. O da deməli müsbət yüklüdür. Hidrofosfat isə HPO4 2 mənfi isə mənfi yüklüdür. Bu olmayacaq. Cavab olur 1 və 2.
Sonra ortofosfat turşusunun elektrolit dissosiasiyası zamanı birinci mərhələdə hansı yön əmələ gəlir? Gəlin baxaq ortofosfata. Deməli H3PO4. Burada deməli alınır. Əvvəlcə turş tuzlarda, əgər turşularda bilirsiniz ki, birinci hidrogenlər ayrı-ayrı gedir. Əvvəlcə bir hidrogen qopardıram, olur. Hidrogen müsbət H2PO4 mənfi. İkinci mərhələdə H2PO4 mənfi də ayrılır olur. H müsbət HPO4 2 mənfi. Sonra HPO4 2 mənfi də olur. H müsbət PO4 3 mənfi. Və birinci mərhələdə nə baş verir? Deməli, hansı yon əmələ gəlir? H2PO4 mənfi yonu Y variantı. İkinci mərhələdə gördüyünüz kimi HPO4 2 mənfi yon əmələ gəlir. Daha sonra, yəni bir növdə belə deyə bilər ki, qalıq necə olur? Neçə hidrogen itirirsə, turşu qalığı da o qədər əsaslıq üstünü, yəni yük göstərir daha doğrusu. Sonra hansı maddə yalnız bir mərhələdədir? Bilir ki, hidrogen, yəni turşularda əsaslığına uyğun şəkildə mərhələlərlə dissosiasiya edir. Məsələn, H3PO4 3 mərhələdə edəcək, 3 hidrogeni var deyə. Sulfat turşu 2 mərhələdə edir. C normal duzdu 1 mərhələdə edəcək, onu götürürük. D 2 mərhələdə, Y də əsasi duzdu deyə. Əsasi duzlarda əvvəlcə xlor ionunu çıxardır, kuprum OH müsbət, xlor mənfi olur. Daha sonra isə kuprum OH-da, kuprum 2 müsbət, OH mənfi. Burada da deməli 2 mərhələdə edəcək. Cavab olur C variantı. Burada da 1 mərhələdə edir deyirsə, normal duz götürürəm Y bəndi. Sonra 44-cü sualda ion H-ın qatılığını artırsaq, deməli sirke turşusunun dissosiasiya sabiti necə dəyişər? Ümumiyyətlə, biz bilirik ki, dissosiasiya sabiti sadəcə dissosiasiya dərəcəsinin qiymətindən biz fərqli olaraq dissosiasiya sabitimiz məhlulun qatılığından asılı deyil, sadəcə elektrolit və həllicinin təbiəti və temperaturdan asılıdır. Burada da ona görə burada dissosiasiya sabiti qatılıqdan asılı olaraq dəyişməyəcək. Burada B bəndi götürür, sabitlik. Daha sonra baxaq biz 45-ci suala. 45-də də yenə dissosiasiya sabiti qatılıqdan asılı olmayacaq. Ona görə D bəndi. 46-da hansı duz 2 mərhələdə dissosiasiya edir? Gəlin birlikdə biz bu duzları dissosiasiya mərhələlərini yazaq və baxaq. Kalsium xlorid gəlir. Əvvəlcə kalsium xloridin dissosiasiyasını yazsam, kalsium 2 müsbət, 2 xlor mənfi şəklində olur 1 mərhələdə. Sonra B bəndinə baxsaq, baryum, hidrokso, xlorid. Bu da əsasi duz olduğu üçün əsasi duzlarda əvvəlcə turşu qalığını çıxarırıq. Sonra isə əsas hissə, bu hissə yenidən dissosiasiya uğruyur. Baryum müsbət, OH mənfi ionla. Bu iki mərhələdə etdim. Yəni əsasi duzlarda bir növ belə deyək, hidroksil sayınla turşu qalığının cəminə bərabərdir. Sonra natrium xlorid. Burada da natrium müsbət, xlor mənfi. Daha doğrusu mən, yox, obsi bəndi yazdım mən. Xrom 3 sulfat. Bu da bir mərhələdə edir normal duz olduğu üçün. Xrom 3 müsbət. 2 xrom 3 müsbət. Daha doğrusu indekslər əmsal kimi çıxır. 3 SO4 2 mənfi. Sonra D bəndinə baxsaq. Alüminium sulfat. Bu da yenə eyni şəkildə. Bir mərhələdə edir. 2 alüminium 3 müsbət. 3 SO4 2 mənfi. Sonra Y bəndi gəlir. Alüminium xlorid. Bu da eyni şəkildə alüminium müsbət. 3 xlor mənfi. Alüminium 3 xlor mənfi şəklində ionlara ayrılır. Belə. Burada da yenə 2 mərhələdə dissosiasiya edən B bəndi oldu. Əsasi duz baryum hidrokso xlorid. 47 də eyni şəkildə olacaq. Yenə mərhələli şəkildə edən natrium hidrosulfat olacaq. O da turş duzdur. Natrium hidrosulfat. Ayırsaq. Əvvəlcə turş duzlarda metal hissəni çıxarırıq. Natrium müsbət HSO4 2 mənfi. Daha sonra HSO4 hissəni ayırırıq. H müsbət SO4 2 mənfi. Bu da 2 mərhələdə dissosiasiya etmiş oldu. Sonra 48-də deyir hansı maddələrin 1 mol tam dissosiasiyasiyyətdə bərabər sayda yon əmələ gəlir. Belə deyək də, normal duzlarda dissosiasiyadan əmələ gələn ion sayı əmsallar indekslər cəmidir. Məsələn, birincidə 3NH4, 1PO-dur. Bu da 4 ion. Alüminium xloriddə
Burada 4 yum. Daha sonra burada 3-cüdə 2 ferum 3 SO4 5 iyon. Ferum deməli 2 nitratda isə 3 iyon əmələ gəlir. Burada yeni sayda iyon əmələ gəldi 1 və 2-də. Daha sonra 49. Elə bu səhifəni izah edəcəm. Ardına isə daha sonra baxacağıq. 49-da eyni şəkildə 1-ci də 4 iyon, 2-ci də 2 3 5 iyon, 3-cü də 3 iyon, natrium burada 4 iyon. Hansında eyni sayda da 1 və 4. Sonra argentium iyonu ilə hansı iyon anionlar təyin etmək olmaz. Burada deməli argentium iyonu ilə hansı anionlar təyin etmək olmaz. Argentium bilirik ki, argentium xlorid çöküntüdür. Argentium ortofosfat çöküntüdür. Argentium bromid, yodid bunlar çöküntüdür və biz argentium onlarla təyin edə bilirik. Burada isə argentium nitrat çöküntü deyil və qalanlar isə çöküntüdür. Yəni rəngləri var. Məsələn argentium xlorid verir bizə ağ rəng, PO4 sarı rəng, bromid isə sarımtıl. Amma nitratın ümumiyyətlə çöküntüsü yoxdur. Cavab yalnız 3. OH iyonu ilə də təyin etmək olmaz. OH-dan çöküntü verməyən kalium və barium iyonlarını. Bu da cavab olur 1 və 3. Çalışdığım qədər izah etdim. Hələ ki 51 suala baxdıq bugün. İnşallah videoları artıq daha tez-tez və daha az sayda yükləməyə çalışacağım ki, həm baxarkən sizə rahat olsun, həm də daha tez-tez video yükləyə bilim. Ümid edirəm ki, izahlarım anlaşıqlı olmuşdur. Suallarınızı Instagram səhifəm olan Aygül müəllimə ilə kimya, Telegram qruplarım Aygül Kimya, Aygül Kimya 1 və deməli bura yorum yerinə yazaraq göndərə bilərsiniz. Bu qədər. Abunə olmağı və izləməyi unutmayın ki, kanalımız daha çox şəxsə faydalı ola bilsin. Hələlik.